Ve artık finalçılar davet olunur. Zire komandası medallarla təltif olunacaklar. Ağabala Ramazanov komandanın kapitanı ilk olarak yaxınlaşır Fəxri Kürsüyə. Təmkin Xəlilzadə. O da oyunun yaxşılarından idi həqiqətən də. Bugün yaxşı mübarizə apardı Təmkin. Dimitrios Çantakias. Rəşad Sadıqovun sevimli futbolçularından biri. Əsas heyət üzvlərindən birinə çevirə bildi Dimitrios Çantakiası. Özünə məxsus üstünlükləri, keyfiyyətləri var bu futbolçunun da. Zədələnərək meydana tərk edən İlkin Muradov Fəxri Kürsüyə yaxınlaşır. Cəlal Hüseynov penaltini soyuqqanlıqla yerinə yetirən gənc müdafiəçi Azərbaycan futbolunda kim bilir bəlkə də gələcəkdə Rəşad Sadıqov qədər milli komandamıza xeyir verəcək futbolçulardan biri olacaq. Bunu arzulur ən azından. Azərbaycan futbolunda əməyi müdafiəçilər sarılan Rəşad Sadıqov qədər bəlkə də olan Ruslan Abuşov Fəxri Kürsüdədir. O da mükafatlandırılır. Neftçinin sabiq kapitanı. Hazırda kariyerasını Zirədə devam ettiren Ruslan Abuşov. Bu mövsüm hem Azərbaycan çempionatının bürünç medalı hem de Azərbaycan kubokunun finalçısı kimi ikinciliği medalını kazananlar sırasında oldu. Anar Nəzirov penaltiler seriyasının qəhrəmanı adlandırmaq olar. Çünkü o onun belə deyək, əlindən gələni etməsi onu qəhrəman saymağa kifayət edir. Çünkü Kadi Borges kimi futbolçunun zərbəsini dəf etdi. Kadi Borges kimi oyuncunun. Sertan Taşkın oysa penaltini yerine yetirebilmeyenlerdendi. İki futbolçudan biridir. Acaba acılı. Oyunun qara işleri ümumiyyətlə Azərbaycan futbolunda çok yaxşı bacaran oyunculardan da acaba acılı. Dayaq yardımla hepsi kimi. Ahmet Ayzaya penaltini dəqiq yerine yetirenlerden daha biri. Zirə komandasında bu mövsüm heyətə cəlb olunan Ahmet Ayzaya finalda da oyuna daxil olduqdan sonra en yaxşılardan idi. Daha bir futbolcu Zirə komandasında. Mükafatlandırılanlardan biridir. Erken ki Rüstəm Nuriyev olduğunu düşünürəm onu. David Volkov bugün oyunun yaxşılarından idi. Penaltiler seriyasına kadar en yaxşılardan idi. Loris Bonio finalda iştirak etməsə də mövsüm ərzində çıxışı ilə qənaətbəxş mövsüm keçirənlərdən. Muhammed Hamdoui oyuna daxil olduqdan sonra fərq yaradan futbolçulardan oldu Muhammed Hamdoui. Mehdi Cənnətov çempionat boyu qapını qoruyan millimizin qapçısı kubokda final maçında yerini Anar Nəzirov vermişdi. Nemanja Andjelković müdafiənin dirəyi hesab olunur. Zirə komandasında Serbiyalı bugün də öz ampluasındaydı. Amido Keita penaltini soyuqqanlıqla yerinə yetirən və oyunda qolu vuran futbolçulardan biri. Coşkun Diniyev zədələndi. Yaxdaki yoruldu meydana tərk etdi Coşkun. O da bugün en yaxşılardan idi şübhəsiz. Ümumiyyətlə Qurban Qurbanov da bildirdi. Rəşad Sadıqovun komandası çox yaxşı çıxış etdi. Qarabağa qarşı çox yaxşı mübarizə apardı. Hətta həmkarını da təbrik etdi bu cür komandanın formalaşdırdığına görə. Rəşad Sadıqov komandanın baş məşqçisi bugünkü oyunun əsas figurlarından biri, əsas köməkçi məşqçi, sıralı köməkçilərindən biri mükafatlandırılanlar sırasındadır. Və əlbəttə ki, bu mövsüm klubun uğur qazanmasında klub rəhbərliyinin
çox ciddi əməyi var, bunu qeyd etmək lazımdır. Həqiqətən də bu mövsüm həm komanda bürünc medal qazandı, həm də kluba təyin olunan gənc prezidentin təyinatından sonra Zirə ölkə çempionatında bürünc, kubokda isə finala vəsiqə qazandı. Gələn mövsüm bu komandanın daha da keyfiyyətli olacağını dedi. Ümumiyyətlə, Avro kuboklarda da Rəşad Sadovun komandasını uğurlar arzuluyoruz, heç şübhəsiz. Avro kuboklar mövsümü yaxınlaşır. Elə də çox istirahət imkanı olmayacaq klublarımızın. Hamkarımız Elmarı da təbrik etməyə dəyər. O da mətbuat xidmətinin rəhbəri kimi daim media nümayəndələri ilə ünsiyyətdə, yüksək səviyyədə çıxışı ilə yadda qaldı. Komandası bürünc medal qazandı və Azərbaycan kubokunun finalına qədər yüksəlməyi bacardı. Finalda da penaltilər seriyasında məğlub oldu Zirə komandası.